Şuşada Xarı Bülbül Festivalı keçirildi. Bu hər bir Azərbaycanlının ürəyinin döyündüyü an idi Şuşada və bizim qürur anımız idi. Həmin o konsertdə çıxış etmək xoşbəxtliyi sizə də qismət oldu. Bəli, bölüşün bizlə bir qədər təəssüratlarınızdan. Çox gözəl buyurdunuz. Efirlərə çıxanda hər zaman mən deyirdim ki, Allah mənə nəsib eləsin, Şuşada, Ağdamda, Kəlbəcərdə, Laçında ayağım dəysin. Orada alətin səsi ucaldırsın, balaban səsi gəlsin. Və Allah mənə nəsib elədi, oradakı o musiqçilərin içində sağ olsun dövlət başçımız, bizim əsgərlərimiz, bizim xalqımız, gözəl insanlar. Allah Teala mənə də nəsib elədi ki, o cıdır düzündə, o əvəz olunmaz Şuşa torpağımızda, şəhərimizdə o səhnədə mənə də nəsib oldu ki, Sarı Gəlin musiqisini orada səsləndirəm. Mən söyləyim, Şirzad müəllimin ən mötəbər Azərbaycanda tədbirlər keçiriləndə mütləq səhnədə, bədii hissəsində Şirzad müəllim var. Şirzad müəllim, bu təbii ki, peşəkarlığınız öz yerində, bu musiqiyə bağlılığınız öz yerində. Amma məncə burada çox vacib bir amil də insani keyfiyyətlərinizdir sizin. Çünki o cür mötəbər tədbirlərdə də hər adama yer olmaz axı. Məsəl üçün, Eurovision mahnı müsabiqəsi 2012-ci ildə paytaxt Bakı ona ev sahibliyi eləyəndə biz açılışda digər dəyərli musiqiçilərimizlə yanaşı, həm də Şirzad müəllimi gördük. Nə qədər qürurlanırdı. İllər keçir, Bakıda ilk Avropa oyunları 2015-ci il. Yenə də açılış mərasimində, bağlanış mərasimində Şirzad müəllim balabanı dünyaya səsləndirir. Üstündən bir neçə il keçir, 2017-ci il İslam Həmrəyli oyunları. Yenə də Şirzad müəllim səhnədə musiqiçilərimiz arasında. Bu cür mötəbər tədbirlərdə iştirakınız, Şirzad müəllim, sizin üçün nə deməkdir? Siz ona necə qiymət verirsiniz? Bu da Allahın bir qismətidir ki, bu Allah mənə nəsib eləyib və ora dəvət almışam. Səfərə xanım qeyd elədi, mən musiqiyə, həyata, ailəyə, evlada doğrudan da çox məsuliyyətlə yanaşmışam. Çox çətindir, paralel ailə və sənət. Mən belə düşünürəm hissiyatıma görə, bu musiqidə bir ilahi bir qüvvə var. Atamın təzyiqi qalxıb, bunu anam danışır bizə. O dərman atdı, neynədi, kəsmədi. Bir də gördüm, deyir, balabanı götürdü oradan. Əziz ana, can ana, balabanla çalır və ağlayır. O ifa deyir, kişinin başının ağrısı deyir, köçdü deyir ki, musiqi bir qidadır, bir müalicədir. Çox bəxtəvər adamam ki, mənə Allah nəsib eləyib, o vaxtı Göyçayda müsabiqə keçirilir. Məktəbdən getdi ora Niyazi Rəhmətliyi, Tofiq Quliyev, Şövkət Ələkbərov. Orada müsiflərdə oturmuşdur. Orada mən birinci yeri bir tarçalan vardı, bədəl, bir də mən, Şamaxıdan iki nəfər biz yer tutduq. Efirdən də istifadə edib çox xahiş eləyərdim. O şəkil mənim üçün hədsiz dərəcədə qiymətli bir şəkil olardı. O şəkil kimdə varsa, mənim üçün çatdırsınlar. O boyda şəxsiyyətlər qalibləri yığdılar özləri. Aha. Çox gözəl insanlar idi.